Sağzantı Elnur Abdullayev. Abdullayev hələ ki topladı. Elnur Abdullayev irəliyir. Qapıya zərbə vurma olardı amma onun qarşısına Tırnanoviç kəsdi və hakim qaydanın pozulduğunu bildirir. Təhlükəli mövqədən indi Lənkəran cərmə zərbəsini yerinə yetirəcək. Baxaq görə standart vəziyyəti Adrian Pitt də yerinə yetirə bilər. Eləcə də Roberto Alves. Bir daha epizodun təkrarını izləyir. Elnur Abdullayev də qüvvətli zərbələrə malikdir.